Həmkarım Rəhman qeyd elədi, uzun illər işğal altında saxladıqları zaman ərazini talan etdikləri yetmirmiş kimi hələ 10 gündə vaxt istəyib, həmin dövrə ərzində də öz pis niyyətlərini ortaya qoydular. Müxtəlif cinayətlər işləndi və bunlardan biri də ekoloji terrordur. Gəlin əvvəlcə Kəlbəcərin ekologiyası ilə başlayaq, təbii sərvətləri barədə təsəvvür. Əslində təsəvvürümüz var, amma detallar təbii ki, sizə daha yaxşı məlumdur. İndiki vəziyyətlə də təhlil eləyərik. Əvvəlki Kəlbəcər, indiki Kəlbəcər və bizim planlarımız. Bugün əlbəttə əlamətlər gündür. Kəlbəcərin işğaldan azad edilməsinin bir illiyini böyük sevinclə qeyd edirik və yaşayırıq. Qeyd etdiyiniz kimi, Kəlbəcər yüksək, Azərbaycan yüksək dağ rayonlarından biridir və öz təbii sərvətlərinə görə digər regionlardan tamamilə fərqlənir. Qeyd edim ki, Şərqi Zəngəzur üzvatı rayonları içərisində ən çox meşə sahəsi olan Kəlbəcər rayonudur. Kəlbəcər rayonunun ümumilikdə 80.019 hektar meşə sahəsi vardır ki, bu meşə sahəsində də müxtəlif qiymətli ağaclar, yəni vələs, çökə, palıd və digər ağacaqayın, tozaqaz kimi ağaclar var ki, bunlar həmin regiona məxsusdur. Bununla yanaşı orada mövcud olan 4000 bitki növündən, məsələn, haradasa ikisi yalnız dərman bitkilərdir, 200 növü. Bu, əlbəttə, digər regionlardan tamamilə fərqlənir. Eynilə də Kəlbəcərin faunası da fərqlidir ki, Kəlbəcər arasında xeyli sayda fauna növləri Azərbaycan Respublikasının qırmızı kitabına düşüb. Bunlara Qonu rayonu, Qafqaz tetrasını, Xəzər ularını, şahinləri və Berqud qartar və digər heyvanları göstərmək olar ki, bunlar da həmin xüsusiyyətə malikdir. Eyni zamanda Kəlbəcərdə təbiət abidəsi kimi statusa malik 968 hektarlıq sahəni əhatə edən xüsusi qiymətli ay fındığı meşə sahəsi vardır ki, bu da uzun müddət işğal altında olub. Və Kəlbəcər, qeyd edim ki, Kəlbəcərdə 76 mineral növ və 36 suxur növ vardır ki, təsadüfi deyilir ki, geologlar buranın daş xəzinəsi kimi qiymətləndirirlər. Yəni, orada sütunvari, suxurlar və digər ehtiyatlar çoxdur. Sözsüz ki, işğal dövründə digər regionlarda olduğu kimi Kəlbəcərdə də təbii ehtiyatlara ciddi ziyanlar vurulur və ekoloji terror törədir. Yəni, qeyd edəndir kimi, meşə sahəsinin 16.520 hektarı tamamilə məhv edilir və oradakı qiymətlər kəsilərək müxtəlif məqsədlər üçün, bebel sanayisi və digər məqsədlər üçün istifadə olunur. Həm də qanunsuz ov edilmələrlə, məqsədli yanında törətməklə oradakı fauna növləri də demək olar ki, tamamilə məhv edilir. Hansı ki, indi biz apardığımız monitorinqlər zamanı həmin heyvan və quş növlərinə rast gəlmək mümkün deyildir. Kəlbəcər mineral xammal ehtiyatlarına görə ölkəmizin ən zəngin regionlardan biri hesab edilir və burada 36 mineral xammal yatağı vardır ki, bu mineral xammal yataqlarından həmin burada qızıl yataqları, əlvan metal yataqları, termal mineral sular, yəni isti su kimi dünyada şöhrət qazanan yataqlar Kəlbəcərdədir və eyni zamanda qeyri filiz yataqları da vardır. Ümumiyyətlə 8 filiz, 7 qeyri filiz və 19 qeyri filiz və 7 termal su yataqları vardır. Raqub bəy, sizə bir sual verim. Kəlbəcərdə olmuşsunuz müharibə bitəndən sonra. Bəli. Deməli, o məhv edilmiş ekologiya ki, yoxdur. Siz xüsusi ağacların adını çəkdiniz ki, məhz həmin əraziyə xasdır həmin ağaclar. Sonra bitkilərin adını çəkdiniz. O ağacların çoxu kəsilib, bitkilərin kökü kəsilib, nə bilim, fauna məhv edilib. Biz onun neçə faizini bundan sonraki mərhələdə bərpa edə bilərik? Yəni, nə qədəri bərpa olunandır o ağaclardan, bitkilərdən? İndi biz yalnız o ekoloji terroru, törədilən ekoloji terroru, təbiət obyektlərinə dəymiş ziyanları hesablamalıq yox. Eyni zamanda ekosistemin bərpası istiqamətində də biz tədbirlər həyata keçirik. Yəni, elə bir ağac varmı ki, orada tamamilə onun nəsli kəsilib? Bilirsiniz, o mina təhlükəsi baxımından ərazilərdə tam monitorinqin keçirilməsi mümkün olmayıb. Sözsüz ki, o monitorinqlə davam etdiriləcək və monitorinqin nəticəsindən asılı olaraq ona qiymət veriləcək. Qeyd edim ki, yəni bugün ilkin olaraq, yəni meşə bərpa tədbirləri artıq bugünləri Kəlbəcərdə
keçirilir, təşkil olunub, həyata keçirilir, var orada 2000-dən çox ağac əkilir və hətta yanmış yerlərə 500 kilogram palıd toxumu səpilir. Ekologiya Nazirliyi tərəfindən, yəni işğaldan azad edilmiş ərazilərdə 2002-2026-cı illər üzrə meşə fondunun bərpası proqramı hazırlanır və növbəti illərdə mərhələlərdən asılı olaraq bütün regionda meşə fondu bərpası işləri həyata keçiriləcək. O cümlədən də Kəlbəcərdə məhv edilmiş meşə fondu sahələrində meşə bərpa tədbirlərinin həyata keçirilməsi həyata keçirilir. Bununla yanaşı mineral xammal yataqları üzrə artıq qiymətləndirmələr həyata keçirilir. Mən qeyd edim ki, orada olan yəni qeyri-filiz yataqlarını bərpa quruculuq işlərində istifadə edilməsi mümkündür. O qiymətləndirmə olur. Termal suların qiymətləndirməsi aparılır və laboratoriya analizləri götürülərək 90-cı illərdə olan analizlərlə müzakirə olunur və fati onların ehtiyatı qiymətləndirilir. Raqib bəy, biz bilirik ki, işğaldan azad edilən ərazilərin ekoloji vəziyyətinin qiymətləndirilməsindən bağlı bir işçi qrup da var. Hətta o işçi qrupun bugün iclası da keçirilib və mövcud vəziyyət monitorinqlərlə bağlı hesabatlar da təqdim edilib. Bu monitorinqlər nə vaxta qədər davam eləyəcək? Bir tarix varmı ki, bu vaxta yekunlaşacaq və ondan sonra artıq proseslərin, işlərin sürəti daha da artacaq? Mən, sırf bərpa ilə bağlı. Mən qeyd edirəm ki, yəni ötən ilin noyabr ayının 6-dan etibarən Ekologiya Nazirliyi tərəfindən yaradılan işçi qrupu tərəfindən bütün regionda, Qarabağ həm də Şərqi Zəngəzur inzibati rayonlarında monitorinqlər aparılmış və təbiət obyektləri, məhv edilən ərazilərə bağış keçirilmiş, müvafiq qeydiyyatlar, sübut edici sənədlər toplanmış və qiymətləndirmələr aparılmışdır. Amma çox təəssüflər ki, yenə də qeyd edirəm ki, mina təhlükəsi baxımından bütün ərazilərin aparılması, monitorinqlərin aparılması mümkün olmamışdır və hər ərazilər minadan təmizləndikcə bu ərazilər yenidən bağış keçirilir və qiymətləndirilir. Və sözsüz ki, dəymiş ziyanlarla bağlı mövcud qanunvericilik və beynəlxalq təcrübə öyrənməklə qiymətləndirmələr aparılacaq və beynəlxalq müstəvidə həll edilməsi üçün, beynəlxalq müstəvidə idarə qaldırılması üçün müvafiq sənədlər hazırlanıb təqdim olunacaq. Ərazilərin ekologiyasının bərpası ilə bağlı biz sadəcə özümüz işləyirik, yoxsa fərqli ölkələrdən bizə dəstək var və ya müxtəlif təşkilatlar da ola bilər bu? Sözsüz ki, biz harada görüşlər keçiriləndə, müzakirələr aparılanda və xarici ekspertlər bura müraciət gələndə eləyəndə ölkəyə, onlara biz öz müraciətlərimizi edirik ki, yəni Qarabağda ekosistemin bərpasında iştirak edə bilərlər. Hazırda olaraq, yəni Ekologiya Nazirliyi və digər qurumların iştirakı ilə meşə bərpa tədbirləri həyata keçirilir. Bunun əlavə biz çaylar üzərində, o cümlədən Kəlbəcərdə keçən dev çay, tərtər çay üzərində də suyun keyfiyyətinin və suluğunun ölçülməsi üçün artıq hidroloji məntəqələrin quraşdırılması məsələsi, texniki məsələ həll olunub, amma yaxın günlərdə həmin qurğuların quraşdırılmasına başlanılacaq. Və digər məsələ, yəni mərhələli şəkildə bərpa işlərinin həyata keçirilməsi nəzərdə tutulur. Təbii ki, işlərin sürətlə davam eləməsi bizi sevindirir. Kəlbəcər artıq öz sahiblərindədir və oradan yenidən qurma prosesləri icra olunur. Amma bir məsələ də var, törədilən ekositlə bağlı dünya ictimaiyyətinin məlumatlandırılması. Beynəlxalq təşkilatlar hansısa reaksiyanı göstərə bilərmi? Məsələn, dediniz ki, noyabrın 6-dan artıq başlanılıb, monitorinqlər aparılır. Onların hansısa reaksiyası və yaxud məsələ ilə bağlı sizin etdiyiniz müraciətlərə hansısa cavabları var mı? Azərbaycan 20-dən çox beynəlxalq ekoloji konvensiya və təşkilata qoşdu. O cümlədən ekologiya sahəsində bir sıra təşkilatlarla əməkdaşlıq edir. Əlbəttə, bu ekoloji terrorla bağlı və ayrı-ayrı sferalarla olan məsələlərlə bağlı bu təşkilatlara müraciət olunur. Amma çox təəssüflər olsun ki, bu 30 il müddətində bizim müraciətlərimiz nəticəsiz qalıb və digər sahələrdə olduğu kimi burada da beynəlxalq təşkilatlar ikili standartlar var. Son bir sualı ünvanlamaq istəyirəm sizə, Raqib bəy. Deməli, xüsusən də Kəlbəcərdə meşə örtüyünün bərpası, flora faunanın bərpası çoxmu vaxtımız alır? Yəni, 50-100 ildən danışaq biz, yoxsa təcrübə nə deyir?
Mən qeyd edim ki, yəni biz bayaq qeyd elədim, elə bir proqramcı artıq hazırlanıb. Ümumiyyətlə, Qarabağ və Şərqi Zəngəzur bölməsində 2022-2026-cı illərdə 30 min hektar meşə fondu sayəsində meşə bərpa tədbirlərinin həyata keçirilməsi nəzərdə tutulur. O cümlədən də Kəlbəcərdə. Bayaq qeyd elədiyiniz kimi, yəni o müddət onlara humanist çansına verilmiş müddətdən istifadə eləyərək onlar əksinə orada ekoloji terroru daha da sürətlidirlər, yandırdılar, ondan sonra bütün sahələrə ziyan vurdular. Hətta mən bir məsələn qeyd edim ki, Kəlbəcərdə olan söyüklü, ağduzdaq kimi qızıl yataqlarımızı tamamilə talan edib. Yəni bizdə bu qiymətlərin demələr aparılır, yəni talan edirlər bu.